Sabiq nazir 10 ildən çox siyasi məhbus həyatı yaşamış Əli İnsanov yeni partiya yaradır. O, bu barədə özü Facebook səhifəsində bildirib. Əli İnsanov qeyd edib ki, yeni yaradacağı partiyanın adı Haqq Ədalət Partiyası adlanacaq. Stat. Bugün siyasən fikirlərimlə birlikdə toplantı keçirdik və yaratmaq istədiyimiz Haqq Ədalət Partiyasının təşkilat komitəsi barədə müzakirə apardıq. Biz təşkilat komitəsinin üzvlərinin 15 nəfərdən ibarət olması barədə qərar qəbul etdik. Səsvermə yolu ilə yekdilliklə Əli İnsanov təşkilat komitəsinin sədri, Rəşad Abbaslı isə katibi seçildilər. Əli İnsanov bildirib ki, təşkilat komitəsinə Azərbaycan Respublikasının fövqəladə və səlahiyyətli səfiri, filologiya elmlər doktoru, professor, Moldova Respublikasının Milli Elmlər Akademiyasının həqiqi üzvü, akademik İsfəndiyar Vahabzadə, Bakı Dövlət Universitetinin sabiq əməkdaşı, Bakı şəhəri 23 saylı orta məktəbin sabiq direktoru, Azərbaycan Respublikası şəhid milli qəhrəmanı Tahir Həsənovun anası, Azərbaycan Milli Qəhrəman Ailələrinin Sosial Müdafiəsi İctimai Birliyinin sədri Qalibə Budağova və siyasi ictimai fəallar tanınmış şəxslər daxildir. Daha sonra Əli İnsanov qeyd edib ki, iclasda partiyanın təsis konfransına qədər olan dövrdə görüləcək işlər barədə geniş müzakirə aparılıb. Partiyanın nizamnaməsi və proqramının yazılıb başa çatdırılması üçün tapşırıqlar verilib. Qeyd edək ki, bir müddət öncə müxalifətin dəyirmi masası keçirilmişdi və tədbirdən dərhal sonra jurnalistlərin suallarını cavablandıran Əli İnsanov partiya yaradacağını təsdiqləmişdi. Mediada spekulativ söyləmlər gəzir ki, partiya yaratmaq istəyirsiniz. Belə bir şey doğrudurmu? Partiyanın adı nə olacaq?